ülkenin en reytingli magazin verilişi olan ATV Magazin seçildi. Ülkenin en reytingli. En kocaman. En bakımlı. En maraqlı. Magazin programı ATV Magazin mükafatlandırıldı. Ülkenin en kocaman magazin verilişi mükafata layık görüldü. İlim Magazin Verilişi ATV Ülkenin en reytingli, gelecek tabii ki en reytingli magazin verilişi ATV Magazin. Çalışırız ki objektif olarak, çalışırız ki her şeyi doğru, dürüst, informasyon olarak sızdıran tüm herkese. Yani ki ona göre biz prinsipimiz bu olduğu için ülkenin en reytingli gram, reytingler gram, magazin programı ve illerdi ki bunu da ispatlayırız. Teşekkür ederim. Bak bu ya. Seçim məşhurların da ürəyindən xəbər verdi. Nəyin ki ilim magazini? Mən ATV magazini deyərdim ki, həm əsrin magazinidir, həm ilk magazinlərdən biridir, həm də hər birimizin könlünü oxşayan bir magazindir. Hər birimizin biz olmağımıza böyük rolü olan bir magazindir. ATV magazin verilişi ilk olaraq Türkiyə show business nümayəndələrini çəkib Azərbaycanda göstərməyə başladı və paparazzi deyilən bir şey var, bu doğrudan da Azərbaycan telemekanında ilk verilişdir ki, ATV Magazin Civilization of Azerbaycan yarışmasında. Mən paparazzi nə olmasını gördüm verilişə baxanda, o qapını açıb elə gizlin çəkmişdi ki, heç kimi ruhu deyincəməmişdi. Layiqsiz buna, təbrik edirəm ATV Magazin. Mən də ATV Magazin'i ürəkdən təbrik edirəm. İnşallah bu mükafatlar çox olsun, axarıncı olsun. Bura çox maraqlıdır, bura birincilərin məkanıdır. Star 2012 mükafat vermə mərasimində tək ilin ən reytingli magazin proqramı yox, yerli ulduzlarımız da mükafatlandırıldı. Şaxta baba. Bir arzum oydu. Ay Allah. İlim müğənnisi adını aldım. İnşallah gələn il ilin Şaxta babası olacaq. Mən Nantaman Həbibim. Gördüyünüz kimi bu ilin xanım müğənnisiyəm. Mükafat 2012-ci ilin mükafatıdır və 2012-ci il mənim üçün çox əlamətlər oldu. Ona görə ki, çox iki gözəl hadisəni mən yaşadım. Birincisi təbii ki, ölkəmizdə keçirilən Avroviziya mahnı müsabiqəsi, hansında ki, mən müsiflər heyətinin üzvüydüm. İkincisi də mənim öz böyük layihəm. Tün mükafatlandırılan insanları, mükafata layiq görülən insanları təbrik edirəm məndə. Onu da fərqli tərzdə təqdim eləmişdim, onun üçün bizə diplom verdi. Pop divanın mükafatını isə prodüseri Tariq Əliyev aldı. Aygün xanım gələ bilmədi, bilirsiniz ki, dün Aygün xanımın böyük təqdimatı oldu. Ona görə bugün Aygün xanımın yerinə mən gəldim. Aygün xanım mədəniyyət və show business sahəsində 25 illik verdiyi töhfələrə görə Azərbaycan Türkiyə show business uğurunu təmsil etdiyinə görə. Qalmaqallı prodüserin bu açıqlaması şov meydanında növbəti qalmaqalın təməlini qoyacaq. Məndəniz Əliyev Tariq, ilin prodüseri. Demək istəyirəm ki, 8 ildir şov biznesdəyəm və 5 ildir dalbadal belə mükafatlar alıram.
həmkarlarım, incimeyin, incir Sigidin valide olanın için ne kadar varamsa çalışacağım mükafatlara layık görürüm. Mükafat alanlar arasında Heydərli Azərbaycan və Kaş ki səni sevməyəydi mahnılarına görə müəllif Rövşən Eyyubov da mükafatlandırıldı. Mərasimdə bizimlə və ulduzlarla yanaşı həmkarlarımız, digər mətbuat işçiləri də ödüllər aldı.